Bugündən ölkə üzrə mexaniki üsulla kütləvi pambıq yığımına start verildi. Qeyd edeyim ki, bu il ölkə üzrə 100 min hektar ərazidə pambıq əkilib. Kütləvi pambıq yığımına Salyan rayonunun Maraşlı kəndindən başlanıldı. Yığım prosesinə Kənd Təsərrüfatı Nazirinin, Nazirliyin əməkdaşlarının və fermerlərin iştirakı ilə start verildi. Təsərrüfat rəhbəri Sürəddin Quliyev bu məhsul gözləyir. O 4 hektar sahədə pambıq əkib. İndi hər hektardan 50 sentnerdən artıq məhsul götürəcəyinə ümid edir. Bu il mən 4 hektar sahədə pambıq əkini həyata keçirmişəm. Keçən il həmin bu sahədən 47 sentner məhsul götürmüşdüm, amma bu il nəzərdə tutmuşuq 50 sentner, 55 sentner bu sahədən pambıq götürək. Bütün aqrotexniki tədbirlərə hamısına əməl olunmuşdu. MKT tərəfindən müqavilə bağlamışdıq. Azot, kübrə, hamısı layiqincə yerinə yetirilir. Kənd Təsərrüfatı Naziri İnam Kərimov yığım prosesini yerindəcə izləyir. Nazir bildirir ki, əvvəlki illərlə müqayisədə bu il fermerlər əkin üçün daha məhsuldar sahələr seçib. Bu səbəbdən eləcə də aqrotexniki qaydalara əməl edilməsi sayəsində yüksək məhsuldarlıq gözlənilir. Bol məhsul var. Biz bütün rayonlarda, bütün sahələrdən bol məhsulun yığılmasını gözləyirik. Bu illəri yığım, pambıq yığımı daha operativ, daha sürətli həyata keçiriləcəkdir və biz oktyabr ayında ortalarında pambıq yığımının demək olar ki, başa çatmasını gözləyirik. Daha sonra Neftçala rayonunun Xol Qaraqaşlı kəndində fermer Əlibala Səlimova məxsus 30 hektarlıq pambıq sahəsinə baxış keçirildi. Əlibala müəllim özünün verdiyi proqnoza görə bu illəri 60 sentner məhsul gözlənilir. Əlbəttə ki, bu da onun gərgin əməyinin, gərgin işinin, zəhmətinin nəticəsidir. Əsas məqsəd dövlətimiz tərəfindən keçirilən bütün bu siyasətin əsas məqsədi cənab prezidentin vurğuladığı kimi bütün subsidiya siyasətinin, texnika təminatı siyasətinin, gübrə təminatı siyasətinin bütün bu tədbirlərin mərkəzində Əlibala müəllim durur. Və Əlibala müəllim qismində digər fermerlərimiz də. 30 hektar sahədə çiyidəkmişik, ondan 20 hektar Bayazaltın elit toxumudur, qalanı isə birinci reproduksiyadır. Mən əvvəlcədə o qeyd eləmək istəyirəm ki, dövlət başçımız tərəfindən kənd təsərrüfatına böyük qayğı və diqqət var, münbit şərait yaradılıb. Xüsusən pambıqçılıq sahəsində, o cümlədən pambıqçılıq sahəsində böyük bizə diqqət yetirib kömək edir və onun nəticəsidir ki, biz keçən il hər hektardan 58 sentner ağ qızıl məhsulu toplayıb təfir vermişik. Son illər kənd təsərrüfatına yaranan şərait imkan verir ki, bu təsərrüfatla məşğul olan insanların dolanışığı xeyli deyəndə ki, 50% dolanışığı yaxşılığa doğru irəliləyib. Bu il pambıq yığımında bir sıra yeniliklər də tədbiq olunub. Nazirlik pambıqçılıq sahəsində müasir innovativ üsulların istifadəsini genişləndirib. Pilot layihə olaraq Çin Xalq Respublikasının, eyni zamanda Yunanistanın və Türkiyənin modeli seçilərək Respublikamızın müxtəlif rayonlarında, yəni Ucar rayonunda Çin texnologiyası ilə, Beyləqan rayonunda Türk texnologiyası ilə, Tərtər və Səlyan rayonunda isə Yunan texnologiyası ilə pambıq əkini həyata keçirildi və gözləntilərimiz də böyüdü. Bütün aqrotexniki əməliyyatlar bu texnoloji xəritəyə uyğun olaraq yerinə yetirilibdir və məhsuldarlıq da çox yüksək səviyyədə gözlənilir. Orada da ola bilsin növbəti həftədə yığım prosesinə başlanılacaq Ucar rayonunda. Çin texnologiyası tam bir fərqli bir texnologiyadır. Bizim həm əkin sistemi fərqlidir, damlama suvarma sistemi tədbiq olunur, plyonkalı örtük tədbiq olunub, sahələrin lazerlə, malayla hamarlanması prosesi həyata keçirilib, yəni ənənəvi üsuldan tam fərqli olaraq yeni bir texnologiya tədbiq olunub. Azərbaycana gətirilib və çox gözəl də nəticələr əldə olunacaq. Bu il ötən ilə nisbətən pambıq yığımının 90%-nin kombaynlarla həyata keçirilməsi nəzərdə tutulur. Hazırda mexanikləşdirilmiş üsulla pambıq yığımına 435 kombayn cəlb olunub. 123 ədədi Aqralizin Qaçıq Səhəmdar Cəmiyyətinə məxsusdur. Digər texnikalar isə əvvəlki illərdə Aqralizinqdən lizinq yolu ilə alınmış, bu sahədə ixtisaslaşmış iriş pambıqçılıq şirkətlərindən məxsusdur. Ən vacib işlərdən də biri bu sahədə pambığın daşınması məntəqələrə, pambıq məntəqələrə qəbul məntəqələrə
daşınması məsələsi ki, vahid şəkildə mərkəzləşmiş qaydada həyata keçirəcəyik. Bunun üçün bu həmin şirkətlərin kifayət qədər maddi texniki bazası yaxşılaşdırılıb, həmin texnikalar həmin şirkətlərin istifadəsində var. Eyni zamanda Aqrolizinq Açıq Səhmdar Cəmiyyətinin rayon filiallarında pambıq daşınmasında istifadə olunan 120 ədəd traktor, 220 ədəd qoşqu var ki, həmin biz qoşqu və traktorlar vasitəsilə yığılmış pambığın məntəqələri daşınmasında dəstəyimizi həyata keçirəcəyik. Pambıq yığımının oktyabrın sonunda yekunlaşdırılması nəzərdə tutulub.